Mən də hər kəsi salamlayıram, xoş gəlmişsiniz. İlk olaraq Şəhriyan ailəsinə Allah rəhmət eləsin, səbir olsun, səbir diləyək. Həqiqətən böyük itkildir Şəhriyan öz xarakterinə, öz oğlu ilə Azərbaycanda izbayan futbolçulardan idi. Həqiqətən çox pis olmuşdu. Oyuna gələndə əlbəttə deyirdi Səbail. Üç oyunda oynadı, o oyunu bugün gördük, tələsmir, əksin vara bel bağlayır və ilk dəqiqələrdən qol buraxmağımız demək olar ki, bütün oyunumuzu körladı, futbolçular tələsməyə başladı və rəqibdə müdafiəsini yarmaq çox çətin idi, amma ara sıra sürətli cümlan təhlükəli olurdu, epizodlara girirdilər. Bugün bəlkə də İnanıram ki, ən zəif oyunumuz olacaq, bundan sonraki belə oyunlar təkrarlanmayacaq. Çünki həqiqətən, bəlkə də evdə öz azarkeşlərimiz qarşısında çox istək futbolçularımızı haradasa, belə deyək, o istək onlara mani oldu. Amma çempionatın əvvəlidir, bizdə də yeni futbolçular var, görsənir, hiss olunur ki, hələ vaxt lazımdır. Amma yenə deyirəm, mübarizəmiz davam edəcək. Komandanın potensialına inanıram və inşallah inanıram ki, gələn oyunlarda daha yaxşı çıxış edəcək.